Misli Premier Ligasında 9-cu tura yekun vurulur. 1-ci dövrənin son maçında Neftçi hazırda doğma divarlar arasında Qarabağı qəbul edir. Neftçi arenada keçirilən maç başlar başlamaz Forza Neftçi Azarkeş qrupunun üzvləri stadionu tərk ediblər. Belə ki, polis əməkdaşlarının azarkeşlərə banner açmağa icazə verməməsi onların narazılığına səbəb olub və fanatlar tribunaları tərk ediblər. Bu barədə məlumatı saytımıza açıqlamasında Ağqaraların mətbuat katibi Emin Əfəndi verib.